Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Çərşənbə günü yanvarın 5-də Qazaxıstanın paytaxtından havaya qalxan Embraer Legacy 650 təyyarəsi Dubai'de Əl Maktum Beynəlxalq Hava Limanında iniş edib. Uçuş məlumatları gizlədilib. T-Insider yazır ki, təyyarə Qazaxıstan Milli Qvardiyasına aid ola bilər, çünki qurum bu modeli 2020-ci ilin yanvarında alıb. Bundan əvvəl internetdə Qazaxıstanın eks-prezidenti Nursultan Nazarbayevin ailəsinin qeydiyyatdan keçməmiş əmlakının Dubai'de yerləşdiyinə dair araşdırma dərc edilib. Qeyd olunur ki, Nazarbayevin nəvəsi Nurəli Əliyev, Milli Təhlükəsizlik Komitəsinin keçmiş rəhbəri Kərim Məsimov və Nazarbayevin kürəkəni Timur Kulibayevin də Dubai'de iqamətgahları var. Yeri gəlmişkən, bir gün əvvəl yanvarın 5-də E-32 bort nömrəli təyyarə Qazaxıstandan havaya qalxan zaman Məsimov Milli Təhlükəsizlik Komitəsinin rəhbəri vəzifəsindən azad edilib. Birləşmiş Ərəb Əmirliklərin daşınmaz əmlak reyestrində Nurəli Əliyevin Jumeirah Beach Residence ərazisində 3 iqamətgahı və Dubai'dəki Elit Marina Bay'da bir iqamətgah haqqında məlumat var. Yeni gələn xəbərə əsasən Nazarbayev artıq Dubai'dəki evindədir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.